Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospital nöroloq androloqu Mirikimət Qiyasovun sponsorluğu ilə baxırsınız. İndi isə keçid edək xəbərlərimizə. Təbib rəsmi məlumat yayıb, baxaq görək ölkəmizdə neçə nəfər gün vurmadan xəstəxanalıq olub. Gün vurmadan 27 nəfər xəstəxanalıq olub. 2024-cü ilin iyun ayı ərzində Respublika Təcili və Təxirəsalmaz Tibbi Yardım Mərkəzinə Bakı şəhəri üzrə gün vurma ilə əlaqədar 27 nəfərin müraciəti qeydə alınıb. Onlardan 5 nəfər xəstəxanaya təxliyə olunub, 20 nəfərə yerində yardım göstərilib, 2 nəfər isə hospitalizasiyadan imtina edib. Yerində yardım göstərilənlərdən 2 nəfər 6 və 7 yaşlarında az yaşlı olub. Gün vurmanın yüngül, orta və ağır 3 dərəcəsi var. Yüngül dərəcədə gün vurma zamanı göz bəbəklərin genişlənməsi, baş gicəllənməsi, baş ağrısı müşahidə olunur. Orta ağır dərəcəli gün vurma zamanı xəstədə kəskin baş ağrıları, qusma, ürək bulanması, bədən temperaturunun artması və huşun itməsi müşahidə edilir. Ağır dərəcəli gün vurma zamanı isə qeyd olunan hallarla yanaşı, CD və nəcis ixracının qeyri-ixtiyari hal alması, bədən temperaturunun 40 dərəcədən yüksək olması, komatoz və vəziyyətdə isə ölümlə nəticələnə bilər. Bir çox insanlar elə bilirlər ki, ürək-damar xəstəliklərinə qarşı dərman içirlərsə, bunu mütləq qışda eləmək lazımdır. Yayda isə bu xəstəliklər olmur, amma tam əksinə yayda təzyiq də düşür, ürək-damar xəstəlikləri də çoxalır. Baxaq görək, kardioloq bu zaman nə etməyi bizə məsləhət görür. Pasientlər düşünür ki, qış aylarında ürək-damar xəstəlikləri daha çox biruzə verir, yay aylarında isə az olur. Buna görə də bəzi hallarda yay aylarında dərman istifadəsini də dayandırırlar. Lakin bu düzgün deyil. Bu sözləri STV Xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin kardioloqu Aynur Əlizadə deyib. Yay aylarında da təəssüf ki, ürək xəstəliklərə rast gəlinə bilir. Çünki yay aylarında daha çox tərləmə müşahidə olunur və tərləyən zaman daha çox maye itiririk və yetərincə maye qəbul etmədikdə qanın qatılığı və laxtalanması artır, tromb əmələ gəlmə riski artır və bu da damar tutulmasına, yəni miokard infarktı hallarına gətirib çıxarda bilir. Kardioloq həmçinin yay aylarında təzyiqin düşməyi ilə bağlı məsləhət verib. Sən yay aylarında istilər zamanı bəzi hallarda təzyiqin düşməsi müşahidə olunur, nisbətən azalır və bu zaman pasientlər həkimlərlə mütləq şəkildə əlaqə saxlayıb dərman dozası ilə bağlı məsləhət almalıdırlar. Çünki bəzən məsləhət olmadan dayandırırlar və yaxud əksinə daha yüksək dozada qəbul edirlər. Bu da ciddi ağırlaşmaları gətirib çıxarda bilər. Yay aylarında daha çox su qəbul etmək, günün isti vaxtında deyil, axşam vaxtı təmiz havada hərəkətli olmaq vacibdir deyə həkim tövsiyə edib. TikTok yarışmaları, bəhsə-bəhsləri uşaqların həyatına son verir. Ekranda gördüyünüz bu çipslər həddindən artıq acılıdır və onları yiyən uşaqlar xəstəxanalıq olur. Lakin bəhsə-bəhsə düşmək üçün, mən yiyə bilərəm demək üçün uşaqlar bu cür yarışmaya daxil olurlar. Detalları xəbərimizdə bilək. 14 yaşlı yeniyetmə acı çips yedikdən sonra ölüb. Amerikanın Massachusetts ştatında ədviyyatlı çips yemək müsabiqəsində iştirak edən 14 yaşlı Haris Voloba One Chip Challenge adlı çipsdən yeyib. Bu çipslər dünyanın ən acı növlərindən biri kimi tanınan Carolina Reaper və Nana Viper biberlərinin ekstraktından hazırlanıb. TikTokda trendə çevrilən bu yarışın nəticəsində yeniyetmənin halı pisləşib, qısa müddət sonra isə ölüb. Tibbi ekspertizanın rəyinə əsasən yeniyetmə yüksək konsentrasiyada kapsaisin tərkibli qida maddəsi qəbul etdikdən sonra ürək ağciyər çaşmazlığından dünyasını dəyişib. Kapsaisin müxtəlif növ çili bibərində olan təbii zəhərli maddədir. Xatırladaq ki, Kaliforniyada oxşar yarışmada iştirak edən 3 gənc xəstəxanaya yerləşdirilib, Minnesota ştatında isə 7 gənc xəstələnib. Nəyə görə kofe maşınlarından içmək olmaz və oradakı gigiyenik proseslər necə olur? Bu barədə bütün dünyada viral olan video paylaşıb, sağlamlığınızı qorumaq istəyirsinizsə, məhz bu aparatlardan kofe içməyin.
Avtomatlardan qəhvə içmək xərçəngə səbəb ola bilər. Alim və həkimlərin fikrincə, hazır qəhvənin tərkibində kimyəvi birləşmə olan akrilamid sağlamlıq üçün zərərlidir. Bu təhlükəli maddə kofe, şokolad və ya badam kimi məhsulların termik təkrar emalı zamanı əmələ gələn kimyəvi birləşmədir. 2002-ci ildə aşkar edilən akrilamid damar xəstəliklərinə və digər ciddi xəstəliklərə səbəb ola bilən təhlükəli kanserogendir. Akrilamidlə aparılan tədqiqatlar göstərir ki, suyu əlavə kanserogen ilə qəbul edən siçanlarda ağır xərçəngin inkişafı müşahidə olunub. Nəyə görə hamilə xanımlar dəniz məhsulları yiyə bilməz? Bu barədə Rusiyanın çox məşhur bir həkimi danışıb və əməli başda izah eləyir. Nəyə görə bütün hamilə xanımlar məhz burada göstərilən, haqqında danışılan dəniz məhsullarını qətiyyən hamiləlik dövründə yeməməlidir? Sujetimizə baxaq, görək Kəmalə Osmanova bizə nə hazırlayıb. Hamilə qadınlar dəniz məhsullarını yeməkdən çəkinməlidir. Həkimlərin sözlərinə görə civə tərkibli böyük və uzun ömürlü balıqlar ola bilər. Civə beyinə, sinir sisteminə və doğulmamış körpənin inkişafına zərər verir. Çiy və ya düzgün bişirilməmiş dəniz məhsulları bakteriyalar və parazitlərlə yoluxa bilər. Bura suşi və saşimi kimi qidalar daxildir. Bu, qida zəhərlənməsinə və hamiləlikdə ciddi fəsadlara səbəb olur. Bəzi dəniz məhsullarının tərkibində olan zərərli maddələr ola bilər ki, bu da körpənin inkişafına mənfi təsir göstərir. Hamilə qadınlar tamamilə dəniz məhsullarından çəkinməməlidir. Aşağı civəli balıqlar və tam bişmiş dəniz məhsulları omega-3 yağ turşuları və protein mənbəyi kimi faydalıdır. Nəyə görə soyuq suyu xanımlar özəl günlərində içməməlidirlər? Mütəxəssis izah eləyir, birlikdə baxaq. Menstruasiya zamanı soyuq su içmək olmaz. Bunu Rusiyalı həkim Natalya Baradina deyib. Onun sözlərinə görə, aybaşı dövründə qadının cinsiyyət orqanı isti olduğu üçün bədənə soyuq su, turş və ya duzlu maddə daxil olduqda çox güclü spazma səbəb olur və bu ağrıya, qan laxtalanmasının artmasına, endometriozun irəliləməsinə, endokrin dəyişikliklərin pozulması ilə nəticələnir. Ona görə də bu dövrdə otaq temperaturunda və ya bir qədər isti su içmək məsləhət görülür. Bundan əlavə bitki çayları, meyvə və tərəvəz kimi sağlam qidalar daxil olmaqla hormonları tənzimləməyə və ümumi menstrual sağlamlığı yaxşılaşdırmağa kömək edən qidalar istehlak edilməlidir deyə mütəxəssis məsləhət verib. Onu da qeyd edək ki, menstruasiya zamanı xanımların istifadə etdiyi gigiyenik bezlər haqqında da təəssüflər olsun ki, mənfi rəylər mövcuddur. Bezlərin ağardılmasında və ətirli olmasında istifadə edilən bir sıra kimyəvi maddələrin xanımların sağlamlığına ciddi zərər vurduğu haqqında kifayət qədər geniş araşdırmalar mövcuddur. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytından isə tibblə bağlı çox maraqlı səhiyyə xəbərləri oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitalda ən peşəkar həkimlərin qəbuluna düşmək üçün 012 980 qısa nömrəsinə zəng edə bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.